Gaga akşama kimi bu pulu ardan tapazım. Gaga yeni adam vurdum. Dayan gör buna ne oldu? Evini yıktım dana gaga. Bu pulu lazım olan vaktinde sen Allah yetirdi. Gaga nesi olmadı? Salamatçılıktı. Gaga her yerim ağrı. Pirinuslu. Ben baktım ben tüpürüm. Gaga hiç ne olayım sen lan. Su kesin bilgi benden uzak hele. Gaga onda ben gittim de özüne mukayyet ol. Gaga rolum burada lan. Dedim bak sivilliğim benden uzak hele. O ne de? Burada bir tane maşın gelir öz özne. İçinde de şoförü yoktu. Dayım den atla taştan zaten koyum. Kagan da yakışılık hele de. Kaza kasıp 2-3 mi kaçtan kutardım. Kaga kadan kalın bir tane bize kömeyle. Eğileyim dana kaga. Kaga belki altından esna kalın. Kaga bayağıdan o boyu yolu iteliydi. Canımı sıktı da burada. Senin canını bilmirəm. Benim için papasıyla mı sıktı? Kaga sen bu sigaretini ne tercih ediyorsun? Kaga başım bırak. Dinlen de ben de tercih etmek istedim. Yok kaga başım bırak. Niye demirsen ne tercih ettin bu sigaretini? Kanka bir tane bu sigareti tercih bilseydim el olardı ya. Tergiz Bey sen ya. Kanka. Senin payı bundan sonra sigare çekenin. Dinlen de bu nete tercihdim kanka. Kanka tercih etsin sen sigareti. Sen ondan mi? Sonra sen payına sigare çekin. Ben ne danışırsan sen, ben senden hemşe güçlü olmuşam ala. Ne danışsan ben olanda etsen yok idin. Kim olmuşsan yok yiyirsen ala. Ben nöt ismeyirsen ala. O gelir. Kaka muştuluğumu verin. Ne oldu? Oğlum verin. Şat haber olasın kaka. Allah bu da sana muştuluğunu. Yüz bana. Göresen adını Şahin koyum yoksa evin koyum. Kaka Mazlar muştuluğumu verin. Çinci oğlunu doğdu. Ben de meçhiz ol para. Sana şat haber olasın. Allah bu da sana muştuluğunu verin. Onda birinin adını Asif koyarım. Birinin adını Vasif koyarım. Kaka muştuluğumu verin. Üçüncü oğlun oldu. İkiz oğlunlar ya. Muştuluğumu verin. Neydi ha? Allah kaka. Sağ ol. Ta gelme. Bunlara bu maaşla ne ter bakacağım ben. Kaka muştuluğumu ver. Dördüncü şarım da oldu. Ben muştuluk ha muştuluk vardı. Gidin olur oradan denen çışığı söndürdü lan. Çöp ışıklar ışığa yıkışırsınız. Korumsak bu maaşla ne kadar istiyorsan be? 15 bin besim Ali. Dolar lan yoksa euro ile. Yok hemen manatla. Hemen de manat olmur korumsak. Gel oradan dolarını verim geçeyim böyle. Allah razı olsun Ali. Bunu satırsan mı? Belki de satırsan. Gel alırım gel. Ben pul dağışmadım. Bir samadan pul var gel ne kadar istiyorsan gördün ala. Kalkan sağ 30 tane diri yüzlüğü verir. Üstünde de bir tane Opel maşını verir. Çöreli geçiş eline. Opel ne? 3 bin ne? Ben maşımı 15 bin ile satıram. Barter eylemiyorum. Kalkan balamın canı üstüne pulun var. Sen benden ne istiyorsun? Balam. Gözde bir tane Toyota deyim geleceğim. Yaxşı deyim. Natar üç nedir? Ben maşını sen satmıram. Deli sen. Kardeş gedek bir tane Toyota çay içe düzeler. Gel. Nazır kutusu. Ay Allah sen bana can sağlığı ver. Hiç ne istemiyorum. Bir tane uzun ömür yaşayayım peseydi. Sana kurban olarım. Amin. Ulan da nazir ver abi sen. Amin. Kanka oraya pul atma oraya işlemir. Kanka gel bundan sonra birbirimize söz verelim ki her sene saat altta beni kalkıp kaçacak idman eyleyecek çok kökelmiş için yakışır kanka. Harry! Söz verirsen! Harry! Söz verirsen! Harry! Dava yoluna kaçtı kanka! Kaçtı! Yok ya da başımı bırak gene kaçtan zaten ya az kanka adam kaçar kanka. Böyle sen kaçıya kaçıyor kanka. Hayatım haradasın hem ben seni yine bir saat gözlerim burada. Annem makyajı. Bak senden bugün kahve yerim makyaj eleme. Yakışır ne desen ele gel. Yakışır bir defa makyajsız görürüm seni. Makyajsız gel. Eminem gel. Tamam. Farda kaldı hayatım ya. Hayatım ben geldim. Kaka sen kimsen? Benim sevgilim zadım var. Elini çek hemen. Kaka ne diyeyim benim? Daha şey demedim makyajsız. Gelmedi ne zor geldim de. Aziyet olmasa sakalını dur kardında. De bırak alı be. Az yeri sen annem o sana git makyaj eleyecek. Gözlerim seni burada bir iki saat. Yeri sen Allah. Of. Yakşı ayıpa demirsen bir hafta gelme, yüzümü görmeyi istemirsen iki hafta gelmerem, bir ay gelmerem, gelmeyeceğim daha sağ ol. Ne oldu? Ne teriyan oldu, ben dedemle dalaştım, değil hayırsızsın, gelme, yüzümü görmeyi istemirem, ben de gitmeyeceğim bir ay zaten. Ben ağabeyim. Ne kadar yazayım, bu TikTok'u zaten niye bağlayıp zaten, bilmiyor hara girer, yine girdik evimiz açılır, ne kadar gireyim. Niye girmişsen, hamı ne ta girer, VPN yüklü girdi kaka. Yok kaka, birden yüklü yere malumatlarımı zaten okuruyorlar, beni şantaj ediyorlar. Kestesen sen, deden istemir, ailen senden at gaz gelir, ne malumatı boğruyup ne kadar yazaklar. Bakma kaka. Abala kalk Emin hastanadadır. Reanimasiya alıblar. Birazdan əməliyyata girəcək. Tez hazırlaş ora gedirik. Qalx. Gəlməy gəlməylə. Mən gəlib nağaracağam ey orada. Heç də əməliyyata girən həkim gəlmir. Sən aparıram əməliyyat eləyəcək. Qalx rədd ol. Elə bir mən gedirəm böləyim verməyə. Sizdən qohum istəyən olacaq. Mən də görəcəm. Hazırla. Qaqa təzə qızdan tanış olmuşam. Prosto bilmirəm elə tər onu yoxlayım. Qalmışam belə. Qızı yoxlamaq istəyirəm. İndi görüşə gedən kimi promo lobu nədən ki gedək bara. Elə deyim gedək bara. Gedək bara. Yaxşı. Davay getdin. Hayda ürəyim indi nə edir? Gedək bara. Deli sənin bar saat nədir? Sənin verdiyin məsələdə tüpürüm Faiq. Suşka birincisi onun adı bar deyil, gecə klubudur. İkincisi də Faiq hardadır? Az Faiq dostumda. Gəlsin o da gedək də. Az yox, Faiq dostumda. Yox, deli mən də istəyirəm.
Qaqam bir dənə qızdan tanış olub. Konkret evlənləsi qızlara qədər. Yaxşı da sən can, hər dəfə belə deyirsən, axırda bizi bilir. Hə, qaqa, nə ziblə çıxacaq? Keçən dəfə qızdan görüşdüm. Görüşən kimi telefonda bir dənə proqram yazmışam. Qız hara getmir? Sıraz yerini görürəm. Baxım o proqram. Deyəsə telefonumdadır, bax qaqa. Ay özü yanımızdadır. Burda. Bir keçidə görə nə qarınla? Gedək. Bir müddət sonra. Qaqa, eybi yox, ey canın sağ olsun. Bəlkə xəritəsəf göstərir. Gəl qaqa, gəl. Qardaş, salam mələyküm. Aleykum salam. Qardaş, soruşma qaybolmasın. Nə qədər verdin gəldin? Nə qədər verdin? Hədi, yaş dinib gələ bilmirsən. Başa düşmədim, nə deyirsən? Qardaş, nə qədər pul verdin burada məşq eləməyə? Qardaş, bura pulsuz deyə, bura dövlətindir. Nətər yanı pulsuz dövlətində? Əndi cə məndən 20 manat aldılar, ey. Ay, şaxta baba. Ay, nə şaxta baba, uğurçu deyə bu. Nə qaracam, mən? Girim tez YouTube-dan silah səslərini qoyum, qoxsun qaçsın. Ya, bunun kodu nədir, görəsən? Nəsə taparam. Aha, tapdım. Qaqa, YouTube-un reklamı da at yazan. İnan Allah, mən də bezmişəm, ey, tavır reklamların əlindən. Qaqa, demi, bu YouTube-a reklam qoyan Allah bəlasını versin. Boğaza yığılmışıq, ey, daha. Hədi, nəsə, dana, nə boş-boş danışıb mənim vaxtımı aparsan, neysə. Çöpün kodun yazı üçün dəşkilər götürüm. Hələ, indən sonra üçdən evə girməliyəm, ey, mən. Qaqa, səhərdən axşama qədər işləyirəm, müdür bir qəpik də maaşımı qaldırmır, boğaza yığılmışam. Sən öl, mənim də müdürüm elədi, qaqa, mən çəmin tapmışam, istədiyim vaxtı maaşımı artırdım. Qaqa, nədir çəmin, maa da öyrədi, nə olar qaqa? Qaqa, hər maaşımın artmağını istəyəndə, gəlsən müdürün yanına, deyirsən ki, mən işdən çıxıram, başa düşdüm. O da qorxusundan kim deyir işçi taban, deyəcək ki, sənin maaşı var. Elə desəm qaldıracaq maaşı. Hə, sən öl, qaldırmadı, gəl üzümə. Yaxşı qaqa. Get qaqa. Hə, cəhənnəmə kimisi. Hə, yaxşı, mən müdür, qadağan, işləyəcəm. Oğlum, sənə göndər, gəlsin şəhərdən işləsin. Ay Allah. Qaqa, əvvəl dedin elə deyəndə maaşını artıracaq, mən işdən çıxar. Hardaca gəlib üzünə tüpürəcəm sənin. Ay, salam beləki qaqa. Əleyküm salam. Qaqa, bu neçə yədi? 70 man. Ay Allah. Qaqa, bu neçə yədi? 40 manatdır. Ay Allah, nə qəşəng. Qaqa, bu defekti var, bunu dəyişin, bura nə? Yox, qardaş, onun elə modeli odur. Baba, neçə yədi? 35 manat. Ay Allah. Qaqa, bu neçə yədi? 60 manatdır, qardaş. Hə, bildim, qaqa, neçə də bağlanır bura, hə? Ya, sənin bezdir. Buradan köhnə sevgilimə səslənirəm. Qardan da adam oldu, səndən adam olmadı. Olsaydın, çoxdan yazardın. Hə, qaqa, bir dayanın, video çəkirəm də. 10 geçmişim Fazilin oğlunun yanında. Qaqa, nə qarım, divara dırmaşım, o mohta yol var, onunla gör. Görmədim, 10 geçmişim Fazilin oğlunun yanında. Din bəhsdir, dayı. Fazilin oğlunun. Zəifsən də, boynum aldan göstərək. Mən də dayanım. Gələk bulur, bulur oynayam. Hə, bir bana da yer eləyin, də mən adam da öləm, dostumuz da öləm mən sizin, qoy gedim də ortanızdan. Ay, qardaş, bir qaban qabaq, da qaban qabaq, telefona baxmağa çıxırsan söylə, mənə çağırır sən söylə, telefona baxma da biraz. Gedərdin qəşəng-qəşəng. Alışdın, qapalı restoranında qəşəng-qəşəng. Çındır gözlüyündə! Nəsə gözümə nito görünürsən, birdən ayrılmaq zat istəyəsən ha. Bəsdir də nə qədər olar, sən qorxundan söylə bayra çıxanmıram, mən dostlarımla görüşəmirəm, heç biri gedəmirəm, hamı mən qorxaq deyir, belə də ki, ayrılmaq istəyirəm, hə? Ayrılmaq nə də? Ayrılmaq zəd nədir ürəyim, mən istəndən ayrılaram, sənin kimi qızlardan tapacaq, mən zalımdan bezməmişəm, sən mənim ürəyimsin. Bax, indi ilk görüşümüzdür, sən mən yaxşı tanımırsan da, mən biraz əsəb adam başı, dur, mənim başım xarabdır, çalış biz mənim yanımda hərəkətlərə fikir ver. Anə gözəl qızsan, sən. Ay, mən nəsin, sənsin? Sənlə döllər, ey, mənlə dillər, gedək, başım burası, valla. Mən saxla, tutun, o. Lazım döllər, ey, valla, başım bura. Hadi yaxşı, daha bağışdan, qırmanalım. Ay, kutkanı ver görün. Ay, sən məndən nə səbiyimizsən ki? Axşam bir dənə söhbətim var, gələrsən, nə olar, hə, qurban olum. Xaricilərdə. Salam qardaş, hara gedirsən? Evə gedirəm qardaş, sən ara belə. Elə mən də siz tərəfə gedirəm, gəl min maşına səni də aparım. Bizdə. Hara qatırsan, əcındır. Yüzdənədim ki, mənə belə davet eləmə, qorxuram. Salam müəllim, iş elanı üçün gəlmişdim. İşçi lazımdır hələ də. Bəli qardaş, lazım. Zəhmət olmasa özün haqqında məlumat ver. Qəşəng su qalaq bazarım. İstərsə söz söhbət olan kimi birinci sizə məruz eləyəcəm. Kim sarxanızdan danışsa var, promov xəbəriniz olacaq. İki universiteti qırmızı diplomla bitirmişəm. 4 dil bilirəm. Rus, ingilis, fransız və ərəb dilini səlis danışa bilirəm. Mən burada işlədiyim müddətcə işə kimsə keçə bilər. 6 illik iş təcrübəm, 10 ədəd təşəkkürnaməm var. Keçkən də olsa dəqiqəsinə kimi yazıb yazılı sürətdə sizə məruz eləyəcəm. Hə, sən məni uzun illərdə axtardığım işdi sənə. Sabahdan gəl başlayışa. Gəl sən bir alından öpüm. Qaqa, gedək bəlkə bir dənə qəşət çay çək. Özüm ölüm, bir dənə qəşət çay verir. Elə bil ki, dalışan qanı deyil. Adı yan dalada, piləkanam mən. Hara dırmaşırsan? Bəsdir da. Ayağımı şikəs elədir da. Rəm, mənim gözüm səndən başqasını görər. Sən mənim... Ay, babam, artıq aldın. Gel, dəmir. Ay, Allah haqqı, faiqdə. Çındır, sənə də qədər dalışamayacam. Ay, sən niyə qışqırsan? Faiqdir da. Sən Allah buna bak, gönlə yazın. Əlimdə bax da, əlimdə bax da, fayqa, əlimdə ondan olur ki bu telefonu, əlimdə bax da, eyni şey göstərirəm da. On getmişsən sən? Nə? Çağırda!
Haritlerde. Kardeş taksin sipariş verin dostunun vəziyyəti. Vermişəm kardeş, vermişəm ki. De gel, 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 gel. Qaqa uşağı öldürdülər, harda kaldı bu taksi? Ha, qaqa nə bilim, bayaqda sipariş vermişəm. Bu mən niyə yığıram? Alo. Alo, qaqa taksi deyə danışan, hara gedirsən ola? Ha, qaqa sən gəl dana Əhmədliyə gedirik. Qaqa, ödəniş nağdı yoxsa kartla? Ha, yox ey kardeş, kartlandı. Ha, qadan alaram kartlandı, saat qaz verir. Ondan sonra çıxartmaq eləmək problemdir. Ha, qaqa, yaxşı nağdı ödəyəcəm, sən Allah gəl. Qaqa, onda gəlim ey gəlməyinə. Burdan ora sən Allah nə qədər yazıb? Ha, nə bilim qaqa, 1 manat 60 qəpik, ha. Yox ey, 1 manat 60 qəpik sərf eləmir. Qadan alaram, qurban olum, başqa taksi zakaz ver. Alo, qaz ver də sən. Qaqa, buna bax. Ha, bu kimdir? Ha, bu niyə çöldə başın yullar, ha? Ha, qaqa, başın yumullar, şağın bundan rahatlar, gəl getdi.